Kanat Limanadlarının baş sponsorluğu ile çağrı efirdədir. Bugün oktyabr ayının 24-ü, həftənin də çərşənbə günü. Studiyamızda əyləşən həkimlər Ulduz Hüseynova, fitoterapeut, Bənövşə Yaşıl Aptekinin sahibəsi, həkim pediatr Məsəti Nəcəfova və Herbaflora şirkətinin nümayəndəsi Füzuli Hüseynov, bugün həkim Füzuli Hüseynov qonağımızdır. Mən hamınızı salamlayıram və mövzumuzu da xatırladıram ki, əziz tamaşaçılar, keçən mövzumuz demək, uşaqlarda mədə bağırsaq xəstəlikləri və kəskin respirator xəstəliklərindən sonra qalmış izlər barədə söhbət edirdik. Bu mənada bugün də söhbətimizi davam elətdirəcək. Odur ki, 510-02-04 və 69-74 SMS ünvanımız açıqdır. Buyurun, bizə zəng vurun və əgər zəng vura bilib düşə bilmirsinizsə, şübhəsiz ki, zəng eləyənlər çoxdur. Odur ki, 69-74-də SMS-ləri ünvanlaya bilərsiniz. Mən isə xatırladıram ki, Herbaflora şirkəti 180 adda məhsul istehsalları, 180 məhsulun əksəriyyəti bütün apteklərdə var və o cümlədən də bir çox məhsullar var ki, onlar fitoklublarda və apteklərdə var. O məhsullardan bir neçəsinin adını çəkmək istəyirəm. Məsələn, fitaton xınalarının adını çəkmək istəyirəm. Bu xınalar əvəzsiz bir məhsul olmaqla bərabər, həmçinin də demək olar ki, bugün ən aktual mövzu olan saç tökülməsi və dəri xəstəlikləri üçün fitoton 1-in əvəzi yoxdur. Belə ki, həm kişilər, həm qadınlar bundan istifadə edə bilər. Sonra fitoton 2 rəngli və fitoton 3 daha rəngli, şabaldır, çalarlar alacaq xınalardır. Bunlar sebareya xəstəliyində, sonra saç tökülməsində, dəri ləkələrində və s. də bu xınalardan istifadə eləmək olar. Tərkibi xına əsaslı olsa da, demək olar ki, bir neçə ingredient, yəni bitki əlavə etməklə, burada həm rəngsiz, həm də rəngli xınalarım, həm də müalicə vasitəsi kimi tərkibi bir qədər zənginləşib. Mən bir də stom anginol preparatını xatırladıram ki, bu preparat hal-hazırda kəskin respirator xəstəlikləri demək olar ki, çox artmaqdadır. Belə ki, keçid dövrdür. Adətən yaydan payıza keçəndə və yaxud da yaza keçəndə bir qədər bu xəstəliklərin sayı artır və o zaman lazımdır ki, ağız-burun boşluqlarını müalicə eləmək üçün hər kəs dərmanlar axtırır, müxtəlif vasitələrə əl atırsınız. Amma stom anginol preparatı əvəzsiz bir məhsuldur ki, ağız-burun boşluğu xəstəliklərində, diş-dibi xəstəliklərində bundan istifadə eləmək olar. Herbaflora şirkət tərəfindən buraxılır və Azərbaycan alimi tərəfindən demək olar ki, kəşf olunur. Və daha bir yenilik, zərif arıqlamaq üçün bir neçə SMS yazmışsınız, arıqlamaq üçün. Demək, çaylar soruşursunuz. Demək, bütün Herbaflora şirkətinin bir neçə arıqlamaq üçün çayları ilə olan bərabər daha yeni bir çay, zərif adında çay istehsal olunub ki, bunun da tərkibində 2 işlədici və 2 də digər bitkilər var ki, bunlardan biri, demək, keşniş toxumlarıdır ki, çox gözəl ətir və dad verir. Digəri isə, səhv eləmirəmsə, şirin biyan köküdür və kövrək murdarça da tərkimində var, bir qədər işlədici olduğu üçün, yəni bunu çox istifadə eləmək olmaz, ən azı həmişə Füzuli müəllim deyir, 10-15 gün tərkimində işlədici olan çayları 10-15 gündən artıq qəbul eləmək, uzaq başı bir ay qəbul eləmək olar, sonra isə keçmək lazımdır digər çaylara. Və fitoklublardan söz açmaq istəyirəm ki, fitoklublar bugün artıq Herbaflora şirkətinin bütün məhsullarını demək olar ki, topdan satış qiymətinə gedib fitoklublardan ala bilərsiniz. Və mən keçən dəfə bir söz dedim ki, fitoklublarda deməli yeni çaylar gətirilib, dünyanın bütün ölkələrindən çaylar gətirilib. O cümlədən də əlimdə çox qəribə bir bitki var, qoza da oxşuyur, gülün qotazına da oxşuyur, çox maraqlı bir bitkidir. Bax, bu bitkini indi mən dəmləmək üçün çayını ki atacağım. Demək, yəqin ki, Füzuli müəllimdə bunun haqqında birazdan danışar. Hər halda bu bitkilər xaricdən gətirilib, məsələn, bu Çindən gətirilib. Çin çayı kimi çox məşhurdur Çində. Biz indi onu yandıraq və burada çaya ataq, söhbətimizi davam eləməyə başlayanda, elə ki, o dəmləməyində olsun, dəm almağında olsun. Biz də söhbətimizi davam elətdirək ki, bu çay, bax, bu qoza dəmləndikcə açılır və sonra biraz gözəl bir çaya çevrilir və biz də birazdan onu yəqin ki, içib dadına baxarıq.
Belə əziz tamaşaçılar, telefonumuz 510-0204-6974 SMS ünvanımız açıqdır. Alo. Təəssüflər olsun ki, telefonda tamaşaçımız gözləyə bilmədi. Amma mən yenə də xatırladıram ki, bugün mövzumuz demək, əsasən də mədə bağırsaq xəstəlikləridir. Və mədə bağırsaq xəstəlikləri də mədə ilə belə bir neçə SMS var. Məsələn, yazır ki, iki aylı uşağa mədəsində, demək, uşaqda tez-tez mədə pozğunluğu və bağırsaq pozğunluğu baş verir. Məsləhət görüblər ki, xüsusən də qəbzli ilə müşahidə olunan bağırsaq pozğunluğudur. Məsləhət görüblər ki, demək, uşağa gündə iki qaşıq sirkə versinlər, özü də alma sirkəsi. Baxın, iki aylıq uşağa gündə bir neçə qaşıq alma sirkəsi versək, nə fəsadlar törənə bilər. Mən xahiş edirəm tamaşaçılarımızdan, Azərbaycan vətəndaşlarımızdan ki, bu xüsusiyyətləri yığışdırasız. Yəni ki, kimdənsə eşitdim, neynədim, xüsusən də uşaqlar barədə. Sirkəni uşağa vermək olmaz. Və bunu da qəti surətdə. Əgər verirsinizsə, bunu o qədər azaltmalısınız kondisiyasını ki, o uşaq bundan istifadə edə bilsin. Mən qəti surətdə bunu sizə məsləhət görmürəm. Yəni, sirkəni uşağa verməyin. Bunun üçün nana cövhərlər var, zəncəfil var və s. var və s. var və nanənin özünü də dəmləyib verə bilərsiniz. Alo. Alo, salam. Salam. Mən sualım sizədir də, elə bil, mənim oğlum 5 aylığından sonra mikrob düşüb bağırsağına. Elə bil, biz onu müalicə elətdirmişik, indi dayanmışdı. Yayda yenə başlayıb, elə bil, yayda bir reis müalicə elədik, kurs müalicə elədik də. Dayanmışdı, indi yenə başlayıb. Gecə rahat yata bilmir, bağırsağı başı dayanmır. Gündə 5 dəfə altı və barə gedir. Biz o, soruşmaq istəyir ki, biz onu neyini yək? Siz, hansı növə çıxmışdı bunda uşaqdan? Hansı növü çıxmışdı xanım? Biri protein çıxmışdı, bir də stiavirus var, o çıxmışdı. Müalicədən sonra stiavirus təmizlənib, amma protein qalıb. Siz xanım müalicə dövründə nələr aldınız? Antibiotiklərmi, yəmələrsə bilə bir şey? Antibiotik də işlətmişik uşağa. Sonra adların yadında tam qalmıb. Ey, yox, adını deməyiz, efirdə lazım deyil adını. Yox, adları hiç lazım deyil. Yəni, antibiotiklərdən istifadə elədiniz və təsiri olmadı. Oldu. Elə bir təsiri oldu bir kursda. Elə bir təsiri oldu, bir kurs müalicəsi getdi elə bir. Protein qaldı, o birisi mikrob təmizləndi. Füzuli həkim soruşur ki, göbələk əleyhinə hansısa bir preparatdan istifadə eləmişsiniz? Ondan da istifadə eləmişsiniz? Hə, eləmişsiniz. Amma nəticə alınmayıb. Təşəkkür edirəm, çox sağ olun. Elədi ki, bir reis təmizlənib də. Oldu xanım, aydın oldu, vaxtımız nəzərə alın, canlı efirdir. Bizim vaxtımız çox qısadır. Xahiş edirəm, zəng eləyən tamaşaçılar da çox qısa konkret desinlər və suallara konkret cavablar versinlər. Buyuruz, Məsət xanım. Elə xanımın sualı bugünkü mövzumuzu çox uyğun gəlir, həddən artıq. Elə mövzumuz da elə həmin qayədə gedir. Yəni ki, bu uşaqda birincisi mikrob çıxıb deyəndə, yəni hər bir insanın orqanizmi ətraf mühitindən təmasdadır və hər bir orqanizmdə müxtəlif növ, yəni ki, bu mikrobların yerləşməsi mümkündür. Və bunlar ola bilər ki, patogen, şərti patogen və bununla yanaşı orqanizmdə bu orqanizm müdafiə eləyən xüsusi faydalı mikroorqanizmlər də var ki, bunlar daimi mübarizə aparırlar və çox zaman yəni kəskin əlamətlər biruzə verməmiş valideynlər fikirləşirlər ki, mikrob adının uşaqlara müxtəlif artıq dərmanlar, daha çox da antibiotiklər təyin olunur. Halbuki bu antibiotiklərin özü sonda digər bir problemləri, dizbakteroz deyilən çox ağır bir problemlərə gətirib çıxarır. Və xanımın dediyindən məlum oldu ki, uşaqda həm də virus, həmin dövrdə virus çıxıbmış və virus isə bildiyimiz kimi antibiotiklərin demək olar ki, heç bir təsiri yoxdur və əksinə ola bilər ki, indi bəlkə də həmin antibiotikin verdiyi nəticələr uşaqda əziyyət çəkir. Ona görə mən məsləhət görərdim ki, birinci növbədə orqanizmin immun sistemini bir az bərpa eləsinlər. Bağırsaqların yerli immunitetini bərpa eləməkdən ötürü burada müxtəlif müalicələr almaq lazımdır. Ola bilər ki, burada yanaşı dizbakteroz problemləri də var və virus əleyhinə müalicələr, immunitet qaldırıcı müalicələr etməlidirlər və həmin o məsələ eşir və koli çıxıb ki, yəni bu hal-hazırda kəskin əlamətlər verirsə, və bunun titirləri müəyyən olunmalıdır və eşerxə koli əleyhinə xüsusi bakteriyafaqlar var ki, bunlardan istifadə edə bilərlər. Antibiotiklər isə burada ikincili bir plandadır və digər əgər burada 5 aylıq uşaqdırsa, ola bilər ki, burada uşağın qidalandığı yeməklərdən də ola bilər və ki, ana südə heç təbii qidalanmır, bəli, süni qidalar alır və bu süni qidaların da müalicəvi xüsusi növləri var ki, həmin müalicəvi növlərə keçə bilərlər.
Ve belə bitki tərkibli imalələr burada yerli təsir etmək üçün palıd qabığı, çoban yastığı çiçəyinin dəmləməsi, dazı otu və ayıra bataqlı zambağıdır. Bunların eyni proporsiyada dəmlənməsindən imalələr və daxilə qəbul edə bilərlər. Təşəkkür edirəm Məsədi xanım. Hətta nəinki həkim sahəsində, hətta fitoterapiya sahəsində də keçdiniz, çox sağ olun. Mən istəyərdim ki, Füzuli müəllim, əlavəniz varsa buyuruz. Əlavəm odur ki, ümumiyyətlə, biraz da araşdırılmalı idi. Çünki bu adamda uzun süre, uzun müddət çəkibdir bu proses. Ona görə də biraz dəqiq araşdırma lazımdır. Çünki sadəcə olaraq bunu nəzərinizə çatdırım ki, mədə bağırsaqdan ölüm halları, yəni ishaldan ölüm halları dünyada uşaq ölümünə görə ikinci yerdədir, pnömoniyadan sonra. Yəni, ona görə nəzərdə çatırım ki, yəni, əgər ishal halları baş veribsə uşaqlarda, buna çox ciddi yanaşmaq lazımdır. Çünki ishal hər bir uşağı ən azı 5-6 günə, əgər 5-6 günə daimi olaraq ishal davam edirsə, 5-6 günə uşağın itirilməsinə gətirib çıxada bilər. Allah uzaq eləsin. Ona görə deyirəm ki, biraz çox ciddi yanaşmaq lazımdır. Əgər uşaq diferkasiya aktı, yəni bayıra getməsi bir gündə 15-20 dəfədən çoxdursa, buna çox ciddi yanaşmaq lazımdır. Əgər nəcisdə qan olursa, daimi olaraq fontan şəkilində maya formasında nəcis olursa, bunlara həddindən artıq ciddi yanaşmaq lazımdır. Həkim qeyd elədi, bəli, ramaşka çoban yastığı bitkisi ilə bağırsaqlar təmizlənən zaman onu bir dəfə, iki dəfə eləməklə bunu saxlamaq olmaz. Bunu o vaxta qədər eləmək lazımdır ki, daxilə vurulan maye ilə çıxan maye arasında heç bir fərq olmasın. Yəni, o dərəcəyə qədər bağırsaqlar yuyulmalıdır. Yuyulmalıdır, çünki burada əsasən bizə məlumdur ki, ishal zamanı əsasən yoğun bağırsaqdan mineral və sular, su minerallar yoğun bağırsaqdan sorulur. İshal zamanı bu sorulma dayanır. Yəni, sorulma prosesi getmir. Bədən tamamilə susuzlaşır, bütün hüceyrələr susuzlaşır və burada bədəndə olaraq osmos təzyiqi dəyişilir. Yəni, hüceyrənin daxilində, artıq daxilində su olmur, xaricində su olur. Buna görə də bunun ölüm hallarda elə buradan baş verə bilir. Buna görə də bağırsaqları güclü miqdara tez-tez yuyulmaq lazımdır, klizm eləmək lazımdır və bir də iltihab əleyhinə bağırsaqların hərəkət funksiyasına təsir edən dərman bitkilərindən istifadə etsin. Məsələn, bizim qastirin çayından istifadə edə bilərlər. Qastirin çayı bağırsaqları çox büzüşdürücü təsir edir, maye sorulmasını sürətləndirir və buna görə də ishalın qarşısını alır. Bundan istifadə edin. Tək-tək bitkilərdən də yenə də dazı bitkisindən də istifadə edə bilər. Məsələn, palıd qabığı bir xörək qaşığı istifadə edə bilər daxilə. Çünki palıd qabığı iki xörək qaşığı, bir xörək qaşığından artıq istifadə edəndə ürək bulanma halları baş verə bilər, qaytarma halları baş verə bilər. Sonra ada çayıdır, nanədir, yarpızdır, bunların qarışıqlarından da geniş istifadə edə bilər. Təşəkkür edirəm, hər birinizə təşəkkür edirəm dəyərli məsləhətlər üçün. Belə hallarda hər iki həkim dedi. Mütləq həkimə müraciət eləmək və öz başına heç bir şey etməmək. Niyə görə heç bir şey etməmək? Çünki bəzən, elə bayaq oxuduğum SMS kimi, bəzən bundan eşitdim, bunu etmək lazımdır, ondan eşitdim, onu etmək lazımdır. Xüsusən də uşaqlarda ciddi münasibət olmalıdır ki, Füzuli müəllim demişkən, sonradan fəsadlara və ağır nəticələrə gətirib çıxarmasın. Biz qısa reklam fasiləsinə ayrılırıq. Reklam fasiləsindən sonra bir yerdə olacağıq. Çarə efirdədir.